vətən bölünməz. Haqqını bizə halal elə. Qarabağ torpaqlarımızı belə oğulların sayəsində geri qaytardılar. Cəmi şəhidlərimizə başda pol təşmil olmağına. Daha Ceylan Maya şəhid zəfərinlə, mənim qüdrətimlə, əsgərlərin, sənin yetirmələrin qələbə ilə başa vurdu. Şəhidlər ölməz, vətən ölməz. Biz generalımızı itirməyə çox təəssüflənir, çox kədərlənirik. Allah generala Polad Həşimovun ailəsinə səbir versin. 2 Ocak 2020 itibariyle General Mayor Şehit Polad Həşimovun ziyaretine gelen insanlar. Bu gördüğünüz künye Polad Həşimov'a ait. General Mayorumuz Polad Həşimov'un kisasını aldı. Layıkınca aldı. Dövüş zamanı General Mayor Həşimov Polad qəhrəmancasına ön xəttdə şəhid olmuşdur. Azərbaycanda hər kəs bu savaşla, bu müharibələ yaşadı, nəfəs aldı. Hər kəs dəstək oldu ordumuza, dövlətimizə və bizim qəhrəman əskərlərimiz, zabitlərimiz bu tarixi zəfəri yaşatdılar. Əlbəttə ki, hər birimiz qurulmuyuq. Dəmir yumruq olaraq 44 gündə 30 illik işğala son qoyduq. Allah rəhmət eləsin cəmi şəhidlərimizə, başda Polad Həşimov olmağına. Yəni, çox çətin idi. Allah rəhmət eləsin hamısına. Bütün şəhidlərimizin yeri cənnət ruhları şad olsun ki, bugün torpaqlar alındı. Şükürlər olsun Allah. Mən deyərdim, bu azdır. Bundan da çox olmalı idi, belə az. General Mayor ondan da artığına layiq idi. Gedən o gənclər hamısı ondan motivasiya alıb gelmişdi. Sənə General Mayor, sənin başlattığın döyüşləri, sənin zəfərinlə, sənin qüdrətinlə, əskərlərin, sənin yetirmələrin qələbə ilə başa vurdu. Mərzə etdi əskər əli, bunun qarşısında baş əyri. Yaşasın Azərbaycan əskəri. Yaşasın Azərbaycan əskəri. Yaşasın. Polad Həşimov bizim qəlbimizdə yaşayır, əbədiyyətə can da yaşayacaq. Polad Həşimov kimi zabitlər Azərbaycanın şanlı bayrağını Qarabağa kimi daşıyan zabitlər. Biz onunla fəxr edirik, həmişə də fəxr edəcək. O ölmədi, axirətə kimi də yaşayacaq. Bu da bizim ülkücü dostlarımızdan hədiyyədir. Burada Polad nədə yazıcı? Həşimov. Həşimov Polad. Həl məni gül qoynunda doğuran. Kəmirimi göz yaşı ilə yoğuran, beşimdə lay lay balam çağıran Azərbaycan, mənim tacım taxtım oy, oyanmaz mı kör olası baxdım oy, Qarabağı tutur bizə, gedək qoruyaq Qarabağı, oğullar qurbanam sizə, şəhidlər ölməyi haqqa çatıbdır, müstəqil torpaqda rahat yatıbdır, şəhidlərim siz bizimlə olmasanız da Azərbaycan xalqım sizi hər an xatırlar, boş yerə axmadı şəhidlər qanı, müstəqil elədi Azərbaycanı, artıq uzaq deyil, çox yaxındadır, mənim vətənimin xoş güzəranı, əzizim el bayramı, el toyu, el bayramı, Azərbaycanın cənab prezidenti Polad kimi oğullarla aldı Qarabağı, inşallah tezliklə eləyəcək el bayramı, şəhidlər ölməz, vətən ölməz, yaşasın vətəni sevən Polad kimi Azərbaycan oğulları, ruhun qarşısında baş əyirəm cənab generalım, haqqını bizə halal elə, Qarabağ torpaqlarımızı belə oğulların sayəsində geri qaytardılar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməz, vətən bölünməz. Evet, muazzam bir an yaşıyoruz şu anda. Bütün şəhidlər bizim də şəhidlərimiz sayılır. O demək deyil ki, yəni bizim evdən çıxmayıb. Bütün şəhidlərimiz Allah onlara qəni-qəni rəhmət eləsin. Allah bir daha bizə bu pis günləri göstərməsin inşallah. Bebeğiniz kaç yaşında? 6 aylıqda. Bebeğiniz də gəldiniz. Evet.
şəhidlərimizi görsün inşallah. O da gələcəyin əskəridir. Vətənə layiqli övlad olar Hüseyn. Hüseyn maşallah. İnşallah böyüyəndə bu videonu izlər. İnşallah. O küçük daha anlayacağı çox şey yoxdur amma simvolik olsa gətirməyə özümüzə borc bilirik. Çünki Qarabağ müharibəsinin alovunu fitilləyən adam Polad Həşimovdur. Elə kiçik yaşlarından inşallah elə böyüyənə qədər hər zaman bizi ziyarət edəcək. Nəinki ad günündə hər zaman fəxr edirik. Fəxr simvolik deyil artıq çünki bunu büyüyəndə izləyəcək bunu. İnşallah. Təbrik edirəm Hüseyn. İnşallah Rabbimizin izniyle bu birlik ve beraberliğimiz daim olsun. Bir olacağız ve diri olacağız. Allah şehid olanlarına büyük səbirlər versin. Azerbaycan halkına da güc qüvvət versin. Akşamın geç saatlerine rağmen insanlar çocuklarıyla Kısı boşaldığında xahiş edin. Balazı körpü uşağının orada növbədə dayananlar var. Buradan girmeyin, növbəni gözləyin. Onlar bizim fəxrimizdir. Bizim bu gənc nəsil 21-ci əsrin tarixini yazdı, Azerbaycanın tarixini yazdıq biz. Bütün burada yatan qardaşlarla fəxr edirik. Azərbaycan xalqı ilə, türk xalqı ilə fəxr edirik. Bizim başımız daim ucu olacaq. Bizim belə şəhidlərimiz varsa, bizim belə oğullarımız varsa, bizim kürəyimiz yerə gəlməyəcək. Hər əzəbə qatlaşdı, atlanıb dağlar aşdı, bir qurtla qarşılaşdı. Yar olsun Eşoğurlar olsun Ağrı Türkiye yar olsun Yar oldu yollar bana Söyledi diller bana Turan eller var olsun Kim çizdi bunu? Ben. Sen mi çizdin bunu? Evet. Adın ne? Cile. Kaç günde yaptın? Bir. Bir günde. Eline sağlık. Teşekkür ederim. O bizim fəxrimizdir. Allah bütün əskərlərimizi, qazilərimizi şəfasını versin. Şəhidlərimizin qarşısında, analarının qarşısında baş əyirik. Hamılıqla birlikdə. Vətənimizin, xalqımızın, bütün Türkiyənin baş sağ olsun. Çünki bizim şəhid, Türk şəhidi hamısı bizim qardaş bacılarımızın gözəl igidləri olub. Sizlərə də təşəkkür edirəm. Polad Həşimov həqiqətən də bizim qəhrəmanımız idi. O bizim ordumuzun generalı idi. Polad Həşimov şəhid oldu, ordumuz çox böyük itkilər yol verdi. Və nəhayət ki, onun qanı yerdə qalmadı. Biz bir yerdə döyüşərək, Laçın dağlarında, Cəbrayılda, Qubalında döyüşərək, general mayorumuz Polad Həşimovun qisasını aldı, layiqincə aldı. Və 44 günlük gedən əməliyyat müharibədə canımızdan, qanımızdan keçdik. Şərəfimizlə, namusumuzla döyüşdük və Allaha min şükürlər olsun ki, baş edik, evimizə geri qayıtdıq. Qələbəli, Allah ölən şəhidlərimizin namusuna rəhmət eləsin, Allah qazilərimizə şəfa versin. Polad Həşimov yazıyor gördüğünüz gibi 94 yılında bu künyeyi Türkiye'de yaptırmış. Allah rahmet eylesin. Bunu da ilk defa herhalde görüyorsunuz. Bu da böyle. Ona getirmişler ki pasta getirmişler. Buraya koymuşlar da şimdi kenara koyduk. Gittik ve qələbə qazandı. Generalın şəhadəti Azərbaycan xalqı üçün bir oyanış nöqtəsi oldu. Biz bir öləndə mindirilirik. Bir generalımız bizim üçün, vətən üçün şəhid oldu. Ama yüzlərlə Polad da oldu. Yüzlərlə Polad oldu. Və o yüzlərlə Polad da bizim Poladımızın intiqamını aldı. Mənfur erməni bundan sonra da əgər hansısa bir addım atarsa, yüzlərlə Poladı qarşısında görəcək. Xiyabanımızda yatan yüzlərlə şəhidimiz. Allah bizləri də o rütbəni, o məqamı nəsib eləsin. Amin kardeşim. Amin. Sağ ol. Azərbaycanda insanlar milli kahramanları Polad Həşimovu unutmadılar. Onun doğum gününde sabahın erken saatlerinden akşamın geç saatlerine kadar sıra halinde gördüğünüz gibi çoluğuyla çocuğuyla ufak küçük yaşlı demeden her insan kesiminden her yaş kesiminden her çeşit insan sabahın ilk saatlerinden buraya bir adet karanfil bırakmak için saatlerce nöbe ve sıra gözlediler. Şu anda gördüğünüz bu karanfil dağı General Mayor Polad Həşimov milli kahraman için onun için çok şey söylenebilir. Yani böyle bir generalımızı itirmeye çok təəssüflənirik, çok kədərlənirik. Bunlar özleri şəhid oldu bizim sağlamlığımız için. Allah ruhlarını şad eləsin oğlum. Gündəkindən dinç yatsınlar. İnsanlar çok zor şartlarda olmasına rağmen yaralı bir qazi gelip onun mezarına ziyaret etti.
şəhidlərimizin əziz xatirəsini yad edirik. Bu qələbəni onların sayəsində qazanmışıq. Onların ruhu qarşısında baş əyirik. Çox sağ olsun Türkiyə Cumhuriyyəti dövlət səviyyəsində bizim yanımızda oldu. Bunu açıq elan elədilər, açıq bəyan elədilər. Bundan dolayı biz də Türkiyə Cumhuriyyətinə, Türk qardaşlarımıza təşəkkürümüzü bildiririk. Allah rahmet eylesin. Mekanı cennet olsun. Çok büyük bir idi. Fəxr edirik ki, bizim Polad Əşimov kimi oğlumuz olur. Övladımla gəlməyə özümə borc bildim bu gündə. Düşünürəm Polad Əşimovdan sonra bizə bir oyanış gəldi. Azərbaycan xalqı daha da birləşdi bu ətrafda. Yəni Qarabağın azad olunmasında da müstəsna rol oynadı. Onun doğduğu bu gündə insanlar onun doğum gününü kutladılar. Saat gecenin ilerleyen saatlerine, akşamın ilerleyen saatlerine rağmen insanlar gelip Polad Əşimov'a olan minnetlerini onun mezarının başında şehitlik mertebesini yaşadığı yerde ziyaretinde söylediler. Allah bütün şehitlerimize gani gani rahmet etsin arkadaşlar. Allah'a emanet. Mâ edrâke mâ leylatul qadr. Leylatul qadri hayrun min elfi şehr. Tenezzelul melâiketu ve ruhu fîhâ bi izni rabbihim min kulli emr. Şəhərlərimizə ziyarət etməyə gəlmişəm. Allah bütün şəhərlərimizə rəhmət eləsin. Qarabağ Azərbaycandır.